Cəmil Babayev özü qayıtmaq istəmir. Bugünlərdə Rüstəm Muradovla da görüşdə o yalnız doğmaları ilə telefon əlaqəsi saxlayıb və Cəmil Babayev bildiyim qədər beynəlxalq qurumlara müraciət edib. Baxmayaraq ki, orada o qondarma qurum özlərini görə biz də varıq prinsipi ilə çıxış edib cinayət işi açıq. O hamısı üzr istəyirəm hörmətli tamaşaçılardan soxlu boş şeylərdir. Bunu Kanal 13'e müsahibəsində Polkovnik Üzeyir Cəfərov Gəncə Xəstəxanasından Ağdəriyə qaçan və ermənilər tərəfindən həbs olunan hərbi qulluqçu Cəmil Babayevin sülhməramların komandanı Rüstəm Muradovla görüşməsi ilə bağlı fikirlərini ifadə edərkən deyib. Cəmil Babayev başqa yerə getmək fikri var və başqa yerə gedəcək. O Azərbaycana qayıtmaq istəmir. O Azərbaycana qayıt və sualınızın kökü də ondaydı. Rüstəm Muradov ora getmişdi ki, Cəmil Babayevi gətirib Azərbaycana təhvil versin. Çünki biz Rüstəm Muradova xeyli sayda erməni terroristini, hansı ki burada cinayət öyrətmişdilər, məhkəmə yolundan cəza almışdılar, Rüstəm Muradova təhvil verdi. Rüstəm Muradov onları bəhbəylə aparıb İrəvanda, yəni yiyələrinə təhvil verdi. Rüstəm Muradov da bu günləri Cəmil Babayevi geriyə almaq üçün getmişdi, amma Cəmil Babayev Rüstəm Muradova yox sözünü deyib və o Azərbaycana qayıtmaq istəmir. Cəmil Babayev Azərbaycana niyə qayıtmaq istəmir sualına Üzeyir Cəfərov belə cavab verib. O artıq araşdırma mövzusudur. Niyə belə bir vəziyyət yarandı? Bunu kim yaratdı? Bu adamlar cavab verəndən sonra çox məsələlər aydınlaşacaq.